Hər kəs həyəcan keçirir. Çünki mövcud pandemiyanın yaratdığı zərurət, distan təhsil forması məktəbə adaptasiyada müəyyən çətinliklər yaradıb. Bəs maraqlıdır. Bir qədər unudulan ənənəvi qaydanı, yəni məktəbə getmək qavramını yenidən necə mənimsəyə bərpa edə bilərik? 27 nömrəli məktəb liseyin texniki fənlər müəlliməsi Gülçöhrə Ağa 27 nömrəli məktəb liseyin texniki Bəli, valideyn kimi əlbəttə həyəcanlıyam. Uşaqlarımız da eyni qaydada ilk günü səbirsizliklə gözləyirlər. İnşallah birinci sinifə qədəm qoyur. Belə hər ehtimala qarşı tədbirliyik. Məktəb vacibdir getmək. Evdə məşğul olmaqla məktəb eyni deyil ki. Pandemiya dövrünü nəzərə alaraq 2020-2021-ci tədris ili üçün ümumi təhsil müəssisələrində dərs prosesi müvafiq qaydalara əsasən həyata keçiriləcək. Siniflərdə şagirdlərin sayı 15 nəfərə qədər azaldılacaq və dərslər hər qrupda növbəli şəkildə tədris olunacaq. Proses qısaldılmış dərs vaxtı ərzində part arxasında tək-tək oturmaq şərti ilə reallaşdırılacaq və sözsüz ki, bu cür çətin dönəmdə həm valideynlərin, həm də müəllimlərin üzərinə böyük məsuliyyət düşəcək. Şagirdlərlə birinci valideynlər evdə söhbət aparmalıdır. İkinci növbədə məktəbdə müəllimlər ilk birinci günü dərs vaxtı ən çox da birincilərlə dərs söhbət aparılmalıdır ki, gigiyena qaydalarına əməl etmək lazımdır. Və tək-tək oturmaq lazımdır. Qaldı ki, 12 yaşa qədər maskaya ehtiyac yoxdur. Yəni, maskadan istifadə etməyə bilərlər. Çünki onlar hələ maskanı niyə taxırıq, nədən taxırıq? Onlarda daha da fobiyalar, qorxular yaranır. 12 yaşdan yuxarı maskadan istifadə etmək mütləqdir və görüşməmək lazımdır. Neçənci sinifə gedəcəksən? İkinci. Hazırsan məktəbə? Bəli. Dərsimi oxuram, mən yazımı yazıram, hər şeyi eləyirəm. Məktəbdə maskalı oturmalıyıq. Məndən test deyir ki, özünüzü qoruyun. Məktəbə getsəz belə ehtiyatlı olun. Elə deyil, yəni. Mən indi 11-ci sinifə keçirəm. Xəstəlik hələ də var, amma mən çalışacağım ki, ehtiyatlı olun məktəbdə. Mövcud vəziyyətdə məktəbə çətin adaptasiya olan sevinç, həyəcan hissi yerinə qorxu, təşviş keçirən şagirdlər mütləq şəkildə psixoloq yardım almalıdırlar. Məktəblərin özlərində psixoloqlar var. Onlar da mütləq söhbətlər aparmalıdır ki, bu virustan qorxmaq lazım deyil. Sadəcə gigiyena qaydalara əməl etmək lazımdır. Düzgün, sağlam, qidalanmaq lazımdır. Və bir də əhval-ruhiyyəni yüksək tutmaq lazımdır. Çünki insan içərisində bir inam olarsa, insan içərisində bir güc olarsa, hər hansı bir sevgi olarsa, məktəbə qarşı, oxumağa qarşı, o insan artıq immuniteti güclənmiş olur və beləcə bu xəstəliyə qalib gəlmiş olur. Şagirdlərə istər ənənəvi, istərsə də distant formada dərslərin tədrisi önəmlidir. Çünki onlar bizim gələcəyimizdir və savadlı, bilikli insanların var olduğu cəmiyyətdə inkişaf var. Nazənin Zaman, Rüfət Vaqifoğlu, Gəncə.